Alasan yang nyata Ha, biz bitirdik artıq. İndi kağızları yığırıq və Zamir bəy şeyləri oxuyacaq. Bir də bir şey nəzərinizə çatdırım. Mən qiraətçi deyiləm. Mən şairəm, yəni bildiyim qədərilə şairəm. Öz şeirlərimi, yəni mən səsləndirdim burada. Sadəcə giriş hissədə Zərdüşt Şəfinin şeirini səsləndirmişdim. Digər səsləndirdiyim şeirlər özümə məxsusdur. Yəni öz şeirlərimdir. Burada isə mən fikirləşdim ki, hərə bir misra yazsın və misraları ardıcıl şəkildə biz oxuyaq görək, yəni sərbəst şeir formasında filan nəsə bir şeir alındıra bilirik, yoxsa yox. Ümumiyyətlə başqa-başqa insanlar, başqa-başqa hisslər, yəni bu hisslər, bu duyğular bir araya gələndə bir şeir olsa, yəni necə bir şeir olar? Yəni onu fikirləşib belə bir addım atdıq. Səni sevmək bir ömürlük nağıldır. Sonu yox, başlanğıcı ağırdır. Yəni bəyəndiyiniz olsa alqışlaya bilərsiniz, amma bəyənməsəz alqışlamayın məncə. Çünki sonra fikirləşər ki, yaza bilir və başlayar səhifəyə şeir göndərməyə ki, bunu paylaş, bunu paylaş, bunu paylaş. Hər dudaq ola bir kəlmə, hər ağızda bir şeir, şeirlər külək kimi saçına sığal çəkir. Nilgün Aslan. Göydən enmiş iki mələk. Necə yaxşı ola bilərik unutmaqla, danışmaqla, yoxsa susub alışmaqla? Kim yazıb bunu? Fatimə xanım. Fatimə xanım bu arada deyim ki, bizim səhifə yaranandan bu günə qədər ən sadiq izləyicimizdir və səhifədə ən çox bəyənilən şeirlər olur ki, hansı ki, onu məhz Fatimə xanım bizə göndərir, seçib göndərir və biz də onun zövqünə inanırıq. Yəni yaxşı şeiri yəni yaxşı şeiri seçməyi bacarır. Ona görə də bu gün burdadır. Ulduzlar milyon il uzaqda, göz qapaqlarımın üzərində kağızdan çiçəklənir filizlər. Boz şəhərdə göy qurşağı heç sevilmədi. Səbəbi duyğularla kağıza yazılmış şeirlərdə dolu süfrə. Belə bir şey. Mənə bir vərəq veriblər. Heroqliflə yazılıb. Həqiqətən yəni. Yapon, bilməm, Çin heroqlifləri. Sadəcə mən bilmək istəyirəm, bizim səsləndirdiyimiz şeirləri yəni başa düşürsünüz siz yoxsa? Summer nights you. Can you understand every word which we said? Summer nights I without you. understand your language. You don't understand any word? No. You just listen us? Yeah, I just fed up. Növbəti vərəqi. And what you write there? What you I write the summer You night, understand me? summer night without you, but with like the I should sing, okay? Okay. I need to check my phone, okay? I forget. The summer night without you, but with the same breeze blowing. Biri tərcümə eləsin də eşitmirəm nə deyir. Okay, Okay. Summer night without you, but with the sea breeze blowing. Sea breeze blowing. Like the wind, you know? Wind. Yeah. Nəsə baş verir. Summer nights without you, but with the sea breeze blowing. Yay gecələri sənsizdir, ancaq dəniz küləkləri səninlə əsir. Aramızda gözəl bir şair oturub. Təşəkkür eləyirik. Kimsə təşəkkür eləyir. Ruhumuzu doyurmaq üçün şeirlər dediniz, boş süfrəni səbirlə bəzədiniz, misralardan ümid buxarlandı, azlığımızı sevgi ilə nəsə elədi. Doyurdunuz. Təşəkkür edirəm bizdə. Səni sevmək bir ömürlük nağıldır. Sonu yox, başlanğıcı ağır. Bunu da oxumusunuz? Onsuz da oxuya bilməyəcəm. Yox, oxuya bilməyəcəm. Deməli, yazıblar. Gözəl qəlbli qızım, Günel xanım, uğurların bol olsun. Çox sağ olun. Amma bu şeir deyil. Bunu qeyd eləyək. Nəyə görə mən hər dəfə bu şeir deyil, bu şeir deyil demək istəyirəm? Çünki mən bu şeyi yaşayıram, ona görə bilmirəm hal-hazırda o xanım burdadır yoxsa yox. Həkiminə şeir həsr eləyən xanım burdadır yoxsa yox. Yoxsa dalınca danışın. Yoxsa dalınca danışmaq istəyirəm. Amma özünə də demişdim ki, mən tədbirdə o barədə danışacağam. İstəsəz gələrsiniz. Deməli, xanım nə etmişdi? Burun əməliyyatı elətdirib və uğurlu alınıb burun əməliyyatı. Və xanım həmin həkimə şeir yazmışdı. Şeir ağlımda deyil, yəni çünki mən o tərz nümunələri şeir adlandıra bilmirəm. Və o xanıma izah elədim ki, məsəl üçün belə, hara getdi o? Bayaqki kimi gözəl qızım, məsəl üçün Günel, uğurların bol olsun. Yəni bir insana hisslərini ifadə eləmək üçün çox da ehtiyac yoxdur şeir yazasan. Yəni de ki, nə bilim, səni sevirəm və yaxud səndən zəhləm gedir. Yəni bunu niyə şair olmaq istəyirsiniz? Niyə şeir yazmaq istəyirsiniz? Biraz qoymuşam da, deməmişəm ki, ağ eləyək, biraz heç olmasa. Bahardan ürəyimə bir ləçək qondu. Poetikdir məncə. Bahardan ürəyimə bir ləçək qondu. Qəşəng. Sevdirdin bizə səssizliyini. Ramiz Məmmədov. Səni tapdığıma şükürlər olsun. 2009-cu il. Sevgili günəşim, heyranam sənə. Uşaqlıq xatirəm, gülüş səsimsən. Səssiz bir gülüş, kiçik bir toxunuş. Mən gözlədim, o da gəlmədi. Hər şey keçir könlümdən. Bir ümid zənciriyik insanlığın, qopmamalıyıq. Biz sevgi hissini ruhumuzdan qovmamalıyıq. Gecələr yaman gecələr. Burada biri yazıb ayrılıq bir dənizmiş. Sən uzaq yaşıl ada. Bu kimsə Vaqif Səmədoğlunun rolunu oynayır. Ürək doludur sözlər. Ömrümə rəng qatdınız, nə yaxşı ki varsınız. Gül ürəyinə, niyə belə qəmlisən? Gözəl bir gecə, səssizlik bu məkana söykənib. Sevgisiz bir insan yaşamır demək. İçimdəki qaranlığına işıq olardın. Göydəki ulduzlardan xəbərin var sənə. Getmə, qurbanın olum. Məni feyziyab etdi bu canlı musiqilər. Fikirlərim qarışır. Nə gözəl gündür bu gün. Mən səni axtardım, tapa bilmədim. 63 il öncə həyata gəldim. Və 21 il öncə də bir nəfər dünyaya gəlib. O da məhz bu gün, baxım görüm aramızdadır yoxsa yox. Xədicə Günel xanımın qızı. Bugün ad günüdür. Onu təbrik edirik. Çox yaşa, xoşbəxt yaşa. Əslində hə, mənim üçün bu gün iki qat bayramdır. Çünki 21 il əvvəl ikinci dəfə ana olmuşam və analıq həqiqətən çox böyük məsuliyyətdir. Bu günə təsadüf elədi və Xədicəyə çox sağ ol demək istəyirəm ki, şeir gecəsinə gəlməyimə incimədi. Dedi, ana daha da maraqlı olar, gedək, eybi yox dedim. Çünki həmin günə düşüb istəyirsən, mən ləğv eləyim. Dedi, yox ana, mənə də maraqlı olar ad günümdə səni səhnədən izləmək. Hamıya bu sevinci arzulayıram. Həqiqətən nə qədər məsuliyyətli, ağrılı və biraz da əsəb xarab eləyən şey olsa da ana olmaq, amma ümumilikdə çox gözəldir. Səndən bir canın böyüməyi, özünün bir taleyi olmağı, bir yol seçməyi. Burada gənc xanımlar var, gənc bəylər var. Hər birinə Xədicə kimi ağıllı və gözəl övlada sahib olmağı arzulayıram. Kim oğlan istəyir oğlan, kim qız istəyir qız. Çox sağ olun. Təbriklər. Həsən Fəttah. Salam, hər birinizi xoş gördük. Gözəl söz məclisində yığılıbsınız və sözə dəstək üçün gəlmişik. Qiraətçi deyiləm, aktyoram sadəcə. Şeiri də qiraətçi kimi yox, aktyor kimi söyləməyi sevirəm. Yəqin ki də elə söyləyərəm. Yenə Waterloo'da veyillənirdi. Əla, əla. Yenə Waterloo'da veyillənirdim. Hava da sərindir yeri gəlmişkən. Yıxılıb düşdüyüm gölməçə mənim, Temzadan dərindir yeri gəlmişkən. Özümü yetirdim qədim bir paba, tərslikdən yox idi bircə boş masa. O anda nə qədər xoşbəxt olardım, getmək üçün bir alkaş ayağa qalxsın. Küncdəki masada oturan qadın mənə çox baxırdı yeri gəlmişkən. Görüb üzümdəki çarəsizliyi yanına çağırdı yeri gəlmişkən. Gözləri səma idi. Saçları günəş. Səma da, günəş də mənə tanışdı. Mən də bir girdirmə ingilis kimi əvvəlcə havadan biraz danışdım. Masanın altında zəmbili vardı. Söhbət üçün bu idi gözümə dəyən. Aşkarca mənasız bir sual verdim. Milad bazarlığı etmisiniz deyən. Onun bu sualdan dodağı qaçdı. Yerinə düşmüşdü yeri gəlmişkən. Mənə göstərmək üçün zəmbili açdı. Bayram sovqatı idi yeri gəlmişkən. Başladı bir-bir sadalamağa, ərindən başlamış qardaşına dək. Məni isə bir alçaq paxıllıq tutdu. Həm mən siyahıda olaydım gərək. Sonra da taksiyə ötürdüm onu. Biz 10-da ayrıldıq Bayron demişkən. Taksi tərpənəndə çevrilib dedi, adım Katerindir yeri gəlmiş. Katerindir yeri gəlmişkən. Bəxtimin rəngində olan o taksi tərpəndi, dərhal da tindən vuruldu. Mənsə isti-isti hiss etməmişdim mənfur Waterloo'da necə vuruldum. Gözlərim apaçıq qalmışdı mənim, iynəsi vurulmuş bir dəli kimi qalmışdım küçənin ortasında mən Müzəffər Nelson'un heykəli kimi. Hava şaxtalaşdı, qar da oturdu. Yeriyə bilmədim, yollar sürüşkən. Məni bir ingilis killeri vurdu. Adı Katerindir yeri gəlmişkən. Çox sağ olun. Minnətdaram. Axşamınız xeyir olsun. Mən hamı danışdı, mən danışmadım. Bir daha salamlayıram sizi. Salamlamışam mən, salamlamamışam sizi. Aygün bəylərdən oxumaq istəyirəm. Bilmirəm dinləyəniniz var, yoxdur. Çox sağ olun. Getmə. Sevdim səni səssizcə, gizlicə. Gördüm səni yuxuda hər gecə. Sevdim səni və necə dəlicə. Səni qəlbimdən çıxarım delicə. Heyran oldum o qaşa, o gözə. Səni düşündüm hər gündüz, həm Bağladım gizlicə, sən qəlbimdən çıxarım denicə. Duy sesimi, kalbimin ruhum, cələ ola, qorusun bizi yaradan. Kaş həmişə yanımda sən olasan. İnan gözləyir zaman, nə qədər düşünür səni ürək. Gəl bir ola, sevgimi sənlə bölək. Bax üzümə həmişə gülərək. Getmə. Tut elimdən hiss elə nəbzimi, verdim sənə könlümü, qəlbimi. Qoy bu mahnı ərisin şam kimi, səni qəlbimdən çıxarıb denicə. Varlığımdır bilməni yaşadan, sevmirəm desəm olar yalan. Xatirələrdir səndən mənə qalan, sən qəlbimdən çıxarım denicə. Duy sesimi, qəlbimin ruhu, cələ ola, qorusun bizi yaradan. Kaş həmişə yanımda sən olasan. İnan gözləyir zaman, nə qədər düşünür səni ürək. Gəl bir ola, sevgimi sənlə bölək. Bax üzümə həmişə gülərək. Getmə. Duy sesimi, qəlbimin ruhum, cələ olar, qorusun bizi yaradan. Kaş həmişə yanımda sən olasan. İnan gözləyir zaman, nə qədər düşünür səni ürək. Gəl bir ola, sevgimi sənlə bölək. Bax üzümə həmişə gülərək. Getmə. Samir bəyin bir şeiri ilə istəyirəm çıxışımı davam eləyim. Salam. Necəyə? Yanğın ortasında buraxılmış körpə kimiyəm. Qundaqda. Ardından heç vaxt günəşin doğmayacağı təpə kimiyəm. Uzaqda. Ya da lazımsız bir əşya düşün otaqda. Ağlına bir şey gəlməyir. Hə? Bax o mənəm. Ağlına gəlməyən nə varsa, hamısı mənəm. Mən xatırladığın qədər varam, unutduğun qədər yoxam. Günah içindədir üstüm, başım, yaxam. Mən indi hamının unutduğu bir ünvanam. Heç kəsin qapısını döyməyəcəyi bir insanam. Sol çiynimdəki mələyin sağ əliyəm. Sağ çiynimdəki mələyin qatiliyəm. Dəliyəm mən. Quyuda ipi kəsilmiş peyğəmbər də mənəm. Hamının ümid etdiyi xeyir, özünə xeyri olmayan nəfər də mənəm. Şər də mənəm. Əl açılıb dua edilən göy də mənəm. Üstündə gəzənləri bir gün udan, içinə qatan yer də mənəm. Nəyinə lazım necəyəm? Sanki sənin, onun, bunun dərdi mənəm. Hələ də soruşursan necəyəm? İndi sırada bir şeir də mən deyəcəm, sonra Mir Kamil bəy. Şeirin adı hardasa 40-dan sonra. Bunu 40 yaşım olandan sonra yazmışdım və dostlardan birinə göndərmişdim. Demişdi ki, mən xeyirlə şərin nə vaxtsa barışmağına inanmıram. Amma bir müddət keçdi, bir hadisə baş verdi və orada dedi ki, hə, mən indi o şeirin səmimiyyətinə inanıram. Sən də oradan da xeyirlə şəri öz ruhunda barışdırmağı bacarmısan. Hardasa 40-dan sonra gözlərim zəiflədi. İşarələri gördüm quşların baxışında, bulud boşluqlarında. Hardasa 40-dan sonra ağ və qara itirdi dün və qap rənglərini. Əlvandır hər ikisi, birinin əksindədir, birinin bətnindədir boyaların ahəngi. Hardasa 40-dan sonra qurban caniyə döndü, qatil yazıq göründü. Olum ölümü aşdı, həyatımla barışdım. Hardasa 40-dan sonra onlar mənə döndülər, mən çevrildim onlara, min bir taley yaşadım bir alın yazısında. Kör-köranə sezgilər nəğmə kimi oxunub, ağılı laylay olub sözlərə süzüldülər, boğuldu tərəddüdlər. Qulaqlarım batandan o səs də qorxutmadı, mən o səsə inandım. Hardasa 40-dan sonra bütün fərqli kimlərim özünə yer elədi, ətlə qan arasında, ruhla can kandarında. Hamısı da mən idim, heç biri mən deyildim. Kainat qapısında qucaqlaşıb sustular ikisi bir-birini. Xeyir şəri, şər xeyri. Güldüm, ağladım xeyli, izini itirdiyim bu zadəgan, tüfeyli, bu kamillik dəlisi, cahil, müdrik qadına. Hardasa 40-dan sonra, hardasa 40-dan sonra. Mən iki şeir oxuyacağam. Düzdür, payız bir-iki gündür gedib. Elşən Mehdinindir bu şeir, payızla bağlıdır. Gözlərin qapıya dəysə qayıtsa, əllərin kitabın içində yatsa, dostun evinizin yolunu unutsa, payızdır deməli, payızdan olur. Od vursa zibilçi quru xəzələ, görsən ayrılanlar gəzir əl-ələ, qəfl inansan ki, sevirsən hələ, payızdır deməli, payızdan olur. Qonşu çörək qırıb dama tökürsə, yemək soyuq gəlir, çay gecikirsə, siqaret kofedən uzun çəkirsə, payızdır deməli, payızdan olur. Sən də yazıq dostum, dərdin qurtarmır. Heç nə bu həsrəti yuyub aparmır, yağışdan adamın gözü qızarmır. Sənə nə olursa, o qızdan olur. O qıza nə olsa payızdan olur. İndi öz şeirimi oxuyacağım. Sığalımın istisi yəqin çıxıb yadından. Saçlarına salam de əllərimin adından. İndi məsum baxışın kimi uşaqlaşdırır? İndi kimi dünyadan səsin uzaqlaşdırır? Sənin seçdiyin görən səni yaddan seçirmi? Səhvlərindən hər dəfə sənə xatir keçirmi? Aygün üzlüm, çöhrənə gözlərimdən salamlar. Necə bəxtəvərdirlər səni görən adamlar. Qonşuların səs-küyünə oyandım bir səhər. Gecə qapıya qədər gəlib, qapının çölündə pilləkəndə uzanmışdı yan qonşum. Qapısını döyüb, açan olmayıb. Çöldə yatıb gecəni. Tək qaldığı ağlından çıxmışdı yenə. İçəndə unudurdu təkliyini. Buna görə hər gün içirdi, içində unudurdu təkliyini. Saatlar yeknəsək, günlər nizamsız, dərdlər aman vermir, gəlir aramsız. Hardasa sən məni sevmirsən indi. Necə xoşbəxt olur adam adamsız. Qaranlıq küçəyəm, keçilməz yolam. Çətin bundan sonra mən adam olam. Mən yaxşı deyiləm, yaxşı deyiləm, bunu məndən yaxşı bilirsən balam. Qonşum da həyatdan əlini üzür, daha kimə baxım, nəyə tutunum? Deyirdin darıxmaq deyə bir şey yox, bəs niyə darıxır mənim bütünüm? Ölmüş qonşumun iyinə oyandım bir səhər. Çox keçmədən qapısını döyməyə başladı. Tanımadığı, gözləmədiyi insanlar. Gözlədiyi insanları onsuz da qapısı tanımadı heç vaxt. Sonra səs-küy, çığırışma, bağırışma. Qapısı döyülməyən mənzilində mən darıxan günlərdə ölüm qonaq olub qonşuma. Tək səni düşündüm. Bağışla. Növbə mənimdir, amma öz şeirimi deməmişdən qabaq mən bir nəfəri burada vurğulamaq istəyirəm, Səadət xanımı. Zamir bəyin həyat yoldaşıdır. Nəyə görə onun adını çəkmək istədim? Müasir dövrdə adətən həyat yoldaşları Zamir bəy kimi Don Kixotluq eləyəndə şeir səhifəsi nədir, pul gətirmir, nə işlə məşğulsan, işdən sonra gəlmisən axşam evdə bir də şeir səhifəsindən məşğulsan, pul gətirmir bir şey. Yəni bu tipdə bir qadın deyil. Ona hər zaman dəstək olur. Hətta fikir verdim, orada şeiri onunla bərabər deyirdi də. Çox təşəkkür eləyirəm ki, imkan verirsiniz ki, bu səhifəni yönəltsin. Hər zaman xoşbəxt olun, hər zaman sevgi dolu olun. Hər gün biraz kəsirəm saçlarımın ucundan. Saç yaddaşdır deyirlər. Yaddaşımı silirəm. Necəsə olur hər gün dostlardan biri ilə hardasa görüşürəm. Elə bir hiss edirlər barmağımın ucunda bu dünyadan gedirəm. Bircə ən doğmalarım bilmir nələr çəkirəm. Hamısı üz çevirib qayğısına, dərdinə. Görmürlər aşınıram qəzəbimdən, hikkəmdən. Hər gün qəbir qazıram demədiyim sözlərə. Mən həmişə uzağa işıqlı görünürəm. Yaxınımda olanlar küllənir ətəyimdə. Kədərlidir bilirəm, səhər keçər bilirəm, yeni gün gələ bilə, qısa saçlarım ilə güzgülərimə güləm. Həmişə belə olur, ağrı aydan doğulur. Qayçının nə günahı, saçların nə günahı, günah adamda olur. Hər gün biraz kəsirəm saçlarımın ucundan. Saç ömürdür deyirlər. Bir ovucluq ürəkdə bir dünyalıq ümid var. Nə qədər ki nəfəs var, olmalısan ümid var. Görünən, görünməyən hər nə ki var, sənindir. Heç rəvamı, heç nəyim yoxdur deyəsən indi. Təklik bataqlığında boğulmağın yerinə, yaşamaq üçün bəs edər, tutunasan birinə. Qoymayaq bütün işləri taleyin axarına. Axır bu çətinliyin çıxarsan axırına. Bir nəfər bir nəfərə əlbəttə bəs eləyər. Evə yorğun gələrsən, gəl çay süzmüşəm deyər. Sən çayını içərsən, o gününü danışar. Danışdığı hər sözə könlün bir nəğmə qoşar. Nə gərək öz yuvandan bezib cana doyasan, yerlə yetinməyəsən, göylərə göz qoyasan. Qoyasan sevdiyinin başına ulduz tacı. Yox, əsl məhəbbətin yox buna ehtiyacı. Axtarma səadəti qəlizlikdə, çətində. Zövqü dünyaya dəyər sadə bir söhbətin də. İcazənizlə Qara Dərvişin çox sevdiyim bir parçasını oxumaq istəyirəm. Sən günəşsən parçasını. Sen güneşsen, ama benim sabahlarımda doğmursan. Sen güneşsen, ama benim sabahlarımda doğmursan. Geceleri kov yana, ihtiyacım var sana. Bir ümit ver bana, bir ümit ver bana. Geceleri kov yana, ihtiyacım var sana. Bir ümit ver bana, bir ümit ver bana. Gel güneşim ol, gel ateşim ol. Doğ sabahıma, rüyalarıma. Sana bakmak olmaz olmaz, senden uzak olmaz olmaz. Sana toxunmaq olmaz olmaz, sen güneş gibiysen. Sana bakmak olmaz olmaz, senden uzak olmaz olmaz. Sana toxunmaq olmaz olmaz, sen güneş gibiysen. Sen güneşsen, ama benim sabahlarımda doğmursan. Sen güneşsen, ama benim sabahlarımda doğmursan. Geceleri kov yana, ihtiyacım var sana. Bir ümit ver bana, bir ümit ver bana. Geceleri kov yana, ihtiyacım var sana. Bir ümit ver bana, bir ümit ver bana. Gel güneşim ol, gel ateşim ol. Doğ sabahıma, rüyalarıma. Sana bakmak olmaz olmaz, senden uzak olmaz olmaz. Sana toxunmaq olmaz olmaz, sen güneş gibiysen. Sana bakmak olmaz olmaz, senden uzak olmaz olmaz. Sana toxunmaq olmaz olmaz, sen güneş gibiysen. Teşekkürler, çok sağ olun. Muhterem. Deməli dostlar, aramızda şeir demək istəyən var, amma bizim vaxtımızda məhduddur. Şeir deyəndə zəhmət olmasa, şeir deyən kəslər, şairlər ayağa qalxsınlar, yəni görək biz onu görsünlər. Əvvəla hər birinizi salamlayıram. Mənə söz verdiyiniz üçün Zamir bəy sizə dərin təşəkkürümü bildirirəm. Burada sevgi haqqında çox gözəl şeirlər söylədiniz. Mən isə ana haqqında bir neçə söz demək istəyirəm. İcazənizlə Süleyman Rüstəm, Ana və Poçtalyon. 4 ay vardı ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Sorurdu balam hanı, hər qapıdan gələndən ondan xəbər gəlmir. Xəbər gəlir öləndən. Yerə mi batdı oğlum, göyə mi çıxdı oğlum, bəlkə mən yanılmışam, əzəldən yoxdur oğlum. El bilir, uşaqlıqdan o naxələf olmayıb, ürəyimə damıb ki, oğlum tələf olmayıb. Bəs səbəb nədir, yazmır anaya bircə kağız, oğul, oğul deməkdən qabar oldu dil, ağız. 4 ay vardı, ananın gözləri yol çəkirdi, başqa bir dərdi yoxdur, oğul dərdi idi dərdi. Tanımayan tapılmaz məhəllədə poçtalyonu, hamı istərdi onu, hamı sevərdi onu, onu tanıyırdılar adamlar addımından. Bir bayramdı çantası dolu gəldiyi zaman, anaya xeyli məktub gətirmişdi vaxtilə. İndi məktub almayan ana gələrək dilə söylədi poçtalyona bir neçə acı kəlmə. Məktub olmasa, bir də sən bu evə gəlmə. Poçtalyon söz demədi, dilsiz dayanıb durdu, elə bir dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın, başını yerə dikib dayandı xeyli dalğın. Öz özünə düşündü, ananın haqqı vardır, geniş dünya oğulsuz, onun gözündə dardır. Günlər ötdü. Poçtalyon bu həyətə gəlmədi, ana onu gözü ilə çox aradı, görmədi. Bütün həyətdəkilər öyrənmişdilər ona. Hamı dedi, görəsən nə oldu poçtalyona? Bu qoca poçtalyon da anaya bir yük oldu. Yolunu gözləməkdən hər gün gözü 4 oldu. Heç olmasa poçtalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə, güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Hamının sevincindən pay düşürdü ona da. Ana düşündü. Bəlkə qəlbini qırdım onun. Bəlkə nə macəra var başında poçtalyonun, bəlkə onun da oğlu cəbhədə qəhrəmandır, onun da mənim kim ürəyi var insandır, xəstədir. Baxan yoxdur bəlkə də poçtalyona, evini bilsəydim bir baş çəkərdim ona. Bundan başqa nə gələr, nə gələr ki əlimdən, kaş ki o sözlər mənim çıxmayaydı dilimdən. Dərdli ananın artdı birə 10 dərdi. Bir doğma oğul dərdi, bir də poçtalyon dərdi. Bir gün küçə qapısı açıldı çox sürətlə. Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər, poçtalyon əlində məktub gəlir. Elə bir dağ başında göyə qartal yüksəlib. Aldılar poçtalyonu tez qırpımda dövrüyə. Məktub kimədir? Söylə, niyə demirsən? Niyə? Zilləyib gözlərini ananın gözlərinə, poçtalyon qanad taxdı öz şirin sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən, inciyən, məktub olmasa bir də bu evə gəlmə deyən, mərhəmətli, möhtərəm anayadır bu kağız. Hamı bir səslə dedi, gözlərin aydın ay qız. Ana, gözləri yaşlı, ətir saçdı dilindən, tez öpdü poçtalyonun məktub verən əlindən. Xanımın qardaşımı da bir dəfə alqışlayaq. Çox uzun şeirdir. Bilirsən güvənirəm şəksiz şübhəsiz sənə, qəzəbim kinayəm də özümə də özümə. Bütün qazandıqlarım əzablardan yoğrulub, bütün itirdiklərim səadətdən doğulub. Bilirsən ki, bilirəm, başıma gələnlərin tək səbəbi özüməm. Keçir bu imtahandan, şikəst, topal üç ilə, söz bütün qalanlardan beş alla müstəqəllə. Məzlum dözmək dərsini uzaq el ömrümdən, acı dil ifritəni xilas elə xeyirdən. Qara qanadlarımı yenə tax ürəyimə, bu yaxşı yadlarını apar qaytar yerinə. Daxma ver ucqar kənddə ağaclar arasında, bol kağızla qələm də tükənməsin masamda. Qırxın astanasında sükutunla qucaqla. Yoruldum, anlasana, yaşa, yaşa, ha yaşa. Hər haldan anlayanım, xeyrin şərin Allahı. Məndən soruş gör bilir, mən baş batmış hanı? Mənim bu şeirimə dostlar simit sifarişi deyirlər. Simit sata-sata dolanan dayı, qaçırmı üstünə uşaqlar evdə, gülürmü üzünə həyat yoldaşın, bütün gün durursan maqama evdə, sən toxluq satırsan ac adamlara, özün heç yeyirsən öz nabatından, üzündə gülüş var, gözündə kədər, sən Allah, razısan öz həyatından. Düşmüsən evindən qaçaq ay dayı, qaçaqlar olurlar qoçaq ay dayı. Çatılan qaşınla çəkirsən ərdən, dərdlərin üstünə bıçaq ay dayı. Neçə yem vermisən həyat yükünə, belini bükməsin bu tale payı. Bir dünya səadət istərəm sənə, özümə bir isti simit ay dayı. Axşamınız xeyir. Bir qəbirdən baxıram insanların üzünə. Mənəm yolun axırı, həsrətəm yer üzünə. İndi çəkin dünyanın 1001 olan dərdini. İzin verin, yatım mən, rahat qoyun qəbrimi. Həmişəlik getməyin, arada bir baş çəkin. Daşımı təmizləyib gözünüzə yaş çəkin. Gör nə qədər qəribə, gör necə də qəribə danışır qəbir daşı. Gör nə qədər qəbir var, danışan addım başı. Axşamınız xeyir. Sonra dağa aranı apardım, aranı dağa. Sonra kiçilib düşdüm qundağa. Gah körpə qədər günahsız oldum, gah cəhənnəmə düşəcək qədər günahkar. Gah ruhum bədənim qədər kiçildi, gah dünyanı daşıyacaq qədər böyüdüm. Üzüntüm, kədərim hamısı bir oldu, altında əzildim. Sonra əlini uzadan bir kəsi gördüm. Su damlası tək şəffaf idi. O şəffaf ruh da mən idim. Bu günahkar bədən də mənim. Bəs indi əlimi versəm, ruhum mu kirlənər, bədənim mi təmizlənər? Xəyallarım qaçaq olar. Xəyallarım qaçaq olar, hərdən görünər gözünə. Yoxluğumsa bıçaq olar, hər gün sancılar köksünə. Dəm tutar çayın bilməzsən, həftəni, ayı bilməzsən. Bir mən çıxsam həyatından hesabı, sayı bilməzsən. İtirərsən yollarını, təkliyindən cüt olduğun unudarsan qollarının qucmaq üçün olduğunu unudarsan, xoşbəxtlikdən uçmaq üçün olduğunu unudarsan. Bir parça səsləndirmək istəyirəm sizin üçün. Mahnının adı Sevdi. Özəlliklə Zamir bəy çox istəyir bu mahnını məndən. Niyə kövrəldin belə, gözlərini sildi, üzünü gizləməklə nəyi gizlədə bildin? Könlündəki bəllidir, onu dilə gətirmə, söz özü təsəllidir, ümidini itirmə. Sev ürəyin tutunca, sev qorxma, sev doyunca, özünü unudunca, sev ömrün boyunca, sev ürəyin tutunca, sev qorxma, sev doyunca, özünü unudunca, sev ömrün boyunca. Sevgin qanadsız quş kimi göyə uçmaq istəyir, arzuları yaşadır, həqiqəti gizlədir. Bir gün, bir saat, bir can, ömür sürsən bəxtiyar, sığmaz bu dünyalara gönlündəki arzular. Sev ürəyin tutunca, sev qorxma, sev doyunca, özünü unudunca, sev ömrün boyunca, sev ürəyin tutunca, sev qorxma, sev doyunca, özünü unudunca, sev ömrün boyunca. Təşəkkürlər, çox sağ olun, minnətdaram. Maestro, zəhmət olmasa elə bu melodiyanı davam eləyə bilərik. Qəmli gözlərini yum, sənə laylay oxuyum. Nağıllar dünyasından sənə yuxu toxuyum. Arzu hədiyyə edim, xoş gələcək diliyim. Nəfəsim laylam olsun, pıçıltımsa örpəyim. Sən xumarlan, yuxu dad, mən acı, tamsız həyat. Şirin yuxularında məni yarat və yaşat. Kim istəsə bu şeiri gözün yumub dinləyə bilər. Gözəlim, tut əllərimdən, sən ilahi qismətimsən. Sən özümlə xəlvətimsən, yaradanla söhbətimsən. Ürəyimdə ərköyüncə gəzən arzu niyyətimsən. Əzəli məhəbbətimsən, əbədi səadətimsən, bahar üzlü cənnətimsən. Nə qədər ki arzumuz var, yaşayaq gərək səninlə. Yağışa düşək bir axşam, o ki var gəzək səninlə. Gecədən bir əlçi ulduz əl atıb üzək səninlə. Düzəlincə bir bilərzik, ipə nur düzək səninlə. Bəzənər bəzək səninlə. Bizi bir yerə əzizim gətirib bir ali qüvvə. Olub ani bir baxışma, böyük eşqə bir bünövrə. Nə qəribə işdir, birdən öz olur sənin üçün özgə. Ay özüm gülüşlərinlə canıma məhəbbət üflə. Nə desən deyim baş üstə. Mənə bax əlin çənəndə. Mənə bax əlin çənəndə, əriyim baxışlarında, görünür işıqlı ruhun duru davranışlarında. Duyulur ədası şərqin şalının naxışlarında. Güc alar əlim əlindən sabahın təlaşlarında, həyatın savaşlarında. Təkcənəm, birdənəm, birim, hardasan? Bilmirsən darıxır necə, darıxır sənin üçün biri hardasa. Yaralar incidir sanki içincə, göynüyür qəlbimdə yerin hardasan. Bəxtin ögeyiyəm, əlimi tutmur. Vüsal çox uzaqdır, dilimə yatmır. Mən sənə çatmıram, sənə mən çatmır. Yarım qalmışam mən, yarım, hardasan? Qəlbinin ağrısı nədir, bilmirəm. Bilirəm çətinəm, biraz dərdsərəm. Soyutmur ayrılıq, bəlkə öldürə. Soyuldum mən səndən dərim, hardasan? Saçından ayrılan yol harda bitir? Gəlim mən qürursuz hər şeyə xətir. Sənə inanırdım, inancım itir. Başına döndüyüm pirim, hardasan? Təkcənəm, birdənəm, birim, hardasan? İndi üzr istəyəcəm sizdən. Nəyə görə? Deməli, onda bitirməli idik, bitirə bilmədik. Ümidvaram ki, sizin üçün xoş oldu. Amma bitmir, bir dənə mahnımız var, mahnıdan sonra yekunlaşacaq. Və dediyim kimi, müəyyən dostlar var idi ki, hansı ki söz verib onlardan şeir dinləyə bilmədik. Onlar yəni başa düşərlər ki, biz də öz proqramımızda dəyişiklik elədik, hansı ki deyəcəyimiz şeirlər vardı özümüzə məxsus, onları belə demədik. Yəni üzürlü bilərsiniz yəqin. Zamir bəy, mən ilk öncə gələn ayaqlarınız var olsun deyirəm həqiqətən. Bu gecə belə deyək də gəldiniz, dinlədiniz, gözəl şeirlər, gözəl musiqilər. Zamir bəyə öz təşəkkürümü bildirirəm. Türkay bəyə, Flora ailəsinə öz təşəkkürümü bildirirəm. Və bu gecə həqiqətən mən ilk dəfədir ki, bu qədər şeiri bir arada dinləyirəm. Yəni bu qədər şeirə doydum həqiqətən. Yox, çox xoş oldu mənim üçün. Və bu gecə çox bəzən kədərləndik, bəzən duyğunu dərinliyinə qədər hiss elədik. Mən istəyirəm gecəni şən bir ifa ilə bitirək. Bir yerdə oxuyaq. Əminəm ki, hamınız bilirsiniz. Yəni 95%-niz bilirsiniz mahnını. Şən bir ifa ilə bitirək. Çox sağ olun bir daha, minnətdarıq. Bir yerdə oxuyacaq. Mənim səsim batıb artıq. Dünyada min güzel tapardım, sen benim ömrümü kopardım. Qaytar ver ömrümü günümü, sen onu özünle apardın. Dünyada min güzel tapardım, sen benim ömrümü kopardın. Qaytar ver ömrümü günümü, sen onu özünle apardın. Gel beni ucuz tutma sen, yetmişsen hiç kayıtma sen. Qaytar öten günleri sen qaytar, qaytar ömrümü bir yerden. O sana hiç gerek değil. Gel qaytar eşkimi, o sana geçecek değil. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel qaytar eşkimi, o sonun bir çiçek değil. Qaldı əllərim, əlimdə soldu güllərim. Mən sənə qayıt gəl demirəm, qaytar o ayları, illəri. Uzanıb qaldı əllərim, əlimdə soldu güllərim. Mən sənə qayıt gəl demirəm, qaytar o ayları, illəri. Gəl məni ucuz tutma sən, getmisən heç qayıtma sən. Qaytar ötən günləri sən qaytar, qaytar ömrümü bir yerdə. Mənim eşqimi, o sənə heç gərək deyil. Gəl qaytar eşqimi, o sonun bir çiçək deyil. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl qaytar eşqimi, o sonun bir çiçək deyil. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl qaytar eşqimi, o sonun bir çiçək deyil. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl qaytar eşqimi, o sonun bir çiçək deyil. O sonun bir çiçək deyil. O sonun bir çiçək deyil. Gecəniz xeyirli qalsın, minnətdar qəlbinizə, gələn ayaqlarınız var olsun.